Görəsən, ölkə başçısı İlham Əliyev etdiyi əməllərə görə heç utanırmı? Nəzərdə tuturam, polis özbaşınalığı, zorakılığı, məmurların süründürməçiliyi, rüşvət, korrupsiya. Belə ölkə idarə eləmək olar. Bunlar bir tərəfdə, həmçinin də ki, saxta seçkilər və deputat mandatı pullarla satılır. Konkret nağd pul tələb olunmur, o Ramiz Mehdiyevin vaxtındakı kimi 1 milyon manat gətir və deputat mandatını al. Belə deyil, obyektlər təhvil verilir, biznes sahələri keçir prezidentin ailəsinə. Naftalandan Bədəl Bədəlov Yeni Azərbaycan Partiyasının namizədidir və dünənləri Bədəl Bədəlov haqqında etdiyim çıxışdan sonra mənə bir məlumat gəldi. Dedilər, Tural bəy, siz yatmısınız fil qulağında. Yeni Azərbaycan Partiyasının siyahısına, namizədlər siyahısına Bədəl Bədəlov necə düşdü, sadaladım, xəbərləri paylaşdım. Adil Əliyev onun haqqında Suraxanada təksib olunmaz faktlar, cinayət əməllərini ortaya çıxardı. Suraxanının icra başçısı, yeni icra başçısı gələndən sonra yoxlamalar apardı və sənədləri baş prokurorluğa göndərmək əvəzinə kopyasını göndərdi Bədəl Bədəlova ki, sənin haqqında bu şeylər var. Adil Əliyevin ağzını necəsə Bədəl Bədəlov susturdu. Və Yeni Azərbaycan Partiyasının deputatlar siyahısına Əli Əhmədova, Tahir Budaqova çoxlu pullar verərək Bədəl Bədəlov öz adını saldırdı. Ümumiyyətlə, bəs İlham Əliyevin könlünü necə xoş etdi? Dediyim kimi, bir məlumat daxil oldu, dedilər, Tural bəy, yatmısan fil qulağında. Bədəl Bədəlov, o Sokarda 2011-2023-cü illərdə vice-prezident olan Ərəfədə yığdığı milyardlar hesabına açdığı Naftalandakı Naftalan istirahət mərkəzi sanatoriyasını keçiribdi Leyla Əliyevanın adına. Veribdi Leyla Əliyevaya. Elə bilirsiniz ki, deputat mandatını elə belə alıb. Həm də bütün bunlara görə deyirəm, İlham Əliyev, heç utanırsanmı? Belə şey olar, belə seçki keçirmək olar. Baxıram ki, Yeni Azərbaycan Partiyasının o qatıq namizədləri, uzun illərin qoca deputatları çıxırlar, orada-burada danışırlar ki, bəs Yeni Azərbaycan Partiyası yeni dövrə, yeni Azərbaycan şüarı ilə bu seçkilərə gedir. Rüşvətxorluqla, polis zorakılığı ilə, qudurğanlıqlarla, məmur süründürməçiliyi ilə, ölkənin sərvətlərini talamaqla yeni dövrə girirsiniz. Və bu quldurlar və simansızlar partiyasının da rəhbəri, sədri elə rəsmən İlham Əliyevdir. Mən ona görə bir daha sual edirəm ki, cənab Əliyev, bütün bunlara görə heç utanırsanmı? Necə ola bilər ki, neft pullarımızı yeyib, talayıb, buna görə milyardlar yığıbdı. Bu nətər olur, gəlir, yeni Azərbaycan partiyasından namizəd olur və deputat olacaqdır. Xalqın səsi ilə seçilən bir nəfər olmayacaq o parlamentdə. Yenə 125 qoyun olacaq orada. Sərvətlərimizə uğurluyursunuz, bar imkan verin, səsimiz özümüzün olsun da. Rövnəq Abdullayev İqtisadiyyat Nazirinin müavinidir. Deyirik ki, vurulubdur. Hara vurulub? Sokarın rəhbərliyindən sadəcə gedib. Milyardlar yenə özündədir. Özü, oğlu, Sokardan qalma o törəmə şirkətlər var, onların sahibidir. Parlamentdə öz adamlarını yerləşdirir, Könül Nurullayevə, nə bilim, indi Bədəl Bədəlov və başqaları. Bu hakimiyyət ancaq siz oğruların əlində olmalıdır. Bədəl Bədəlov kimi bir şərəfsiz necə gəlib bizim deputatımız olacaqdı? Naftalan cəmaatı, qalxın ayağa, etiraz edin. Bədəl Bədəlov sizə nə gün ağlayıb indiyənə kimi? Ancaq o Naftalandakı biznes mərkəzləri, oteli, sanatoriyası ilə sizə də onlardan pul verməyibdi. Gəlib kölə işləmişsiniz, az maaşa onun sanatoriyalarında, otellərində gəlib işləmişsiniz. Qul əməyi ilə işlədib sizi orada. Oğrular, Bədəl Bədəlov və s. kimi şərəfsizlər, hamınızı ifşa etməkdə davam eləyəcəm. Bu sadəcə bir video deyil, davamlı hər dəfəsində hələ deputat qayrılandan sonra ananıza ağlar qoyacam. Bu xalqa etdiyiniz zülümlərin qarşısında məni görəcəksiniz. Mən varım, haqqı tapdalanmış insanların, səsləri oğurlanmış vətəndaşlarımın yanındayam, arxasındayam. Sizin pulunuz, var dövlətiniz, topunuz, tüfayınız var. Mənim sözüm var, azad sözüm var. Və xalqın dəstəyi, hörməti var.
Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.